Değerli dostlar, bu günleri velosipedlə 30-35 kilometrli bir məsafə qət eləyəcəm. 6-cı gündür işə getmirəm, iş yoxdur və günümü dəyərləndirirəm. Burada yığmışam hər şeyi, ihtiyacım olan şeylər. Açıq edir, sonra üstümə bu köynəkdir, kaskadı, bunu götürəcəm, telefon, kameramı götürəcəm. Velosipedi təbii ki yoxladım, hər şey qaydasındadır, su vəsairə və getdik. Uşaqlar, görüntüm belədir. Hazıram, təhlükəsiz və gedirik. Sürətimiz saatda 30 kilometrdir. Ortalama ilə yaxşıdır. Yavaş sürür. Keçməliyəm ki, rahat gedim. Arkadaşlar yavaş sürürdü, hem de yolu tutuplar da bütün yolu təsəvvür edin. Həm yavaş dur, həm yolu tut, elə olmazaq. Altıncı günlərdə şəhərin mərkəzində bazar olur. Maraqlı bazar quraşdırırlar. Sürətli keçəcəm, sizə də göstərim. Yəni bildiyiniz Azərbaycandakı bazar kimi də hər şey qoyurlar açıq çöldə, belə satırlar. Buradakı məhsullar adətən daha təbii olur. Burada məsələ maraqlı şeylər var. Donuz ətidir. Bak, deməli buradakı bu siyələklər yaxşıdır, onlardan almaq olar məsləhət. Ce que là, ça, la charlotte. Ouais, je veux dire au niveau du goût, acidulé, sucré, ça vous savez. C'est sucré, ouais, avec un petit parfum de fraise des bois, mais léger. Ouais, génial. Je peux en prendre deux. Si je mets les deux là, ça loge, ça marche ou je vous mets deux poches? Il me reste de la place, je pense. Hein. On va les poser comme ça? Non, je vais le mettre plus à l'intérieur. Alors, je mets les deux poches. Comme ça. Trop bien. Étant cognier, voilà. Je vais prendre quelques pêches blanches aussi. Là, je vais en prendre trois. Je ne sais pas combien ça va faire. Pardon. Je crois bien que c'est vos sacs. Plutôt mûr ou pas trop mûr? Pas trop mûr. Ok. 3, 4, oui, 4, ça c'est bien, ouais. Tac. Ce sera tout. J'arrive à payer par carte ou pas? Ouais. Génial. Attends.
Bu olmayacaktım. Sadece CLA'lar dəhşət yaxşı görünürdü. Şeydi. Özdə genetikası dəyişdirilməmiş CLA'lardı hiss elədi. Ona görə aldım. Bir də buraları sizə göstərim. Sonra da asta-asta gedək. Gedəcəyimiz yerə. Yaxşı, burada türk nemətləri satırlar. Janepa, désolé. Ha, bu dayı da oturur orada, həmişə qarmon çalır. Yəni yaxşıdır. Şəhərin gözəlliyidir. Burada da kitablar satırlar. Kitablar, maqnitlər. Kitablar. Bu məni daha çox cəlb edir kitablar. Hərdən dayanıb baxıram. Yaxşısı yox. Bitdi, gedirik indi. İndi velosipedə. Davam. Görürsünüz nə qədər adam var. Çox ehtiyatlı olmaq lazımdır gələndə. Hər ölkənin, hər şəhərinin vağzalı bir-birinə oxşuyur. Nə fikirləşirsiniz? İndi buradan çox böyük bir kuruq eləmək lazımdır. Ancaq mən elə kuruq eləmək istəmirəm. Ona görə piyada keçidindən keçirəm. Velosipeddə olmağında müsbət tərəfi belə kiçik şeylər eləmək olur. Yəni, normalda o kuruq eləməli idim. Amma gəldim, buradan çıxdım. Avtobusun qarşısına. Bura demək vağzaldır. 9 kilometr məsafəmiz qalır hələ. Sakitçilikdir. Həddən artıq sakitçilikdir. Şəhərin kənarına çıxmışım da. Şəhərdən tam kənardayam. Davam edirəm. Başqa bir kəndin ərazisidir, meşə. Bu yolun adı meşə yoludur. Görürsünüz, insanlar gəlsin, qabaqda bir an görünür yoxsa yox. Sakitlikdir, çox qəşəkdir, çox gözəldir. 4 kilometr məsafə qalır. Videoya xatirə qalsın. Çox. Arxivdə saxlayaq. Nəyi göstərmək istəyirəm? Bax, şəhərdən çıxmışıq. Bura otoruddur, şose yoludur.
Hətta onun kənarında belə velosipedçilər, velosipedçilər üçün bütün şərait yaradılıb. Yəni bax bura velosiped yoludur sırf. Sol tərəfdə maşın yoludur. Çox qəşəng. Semşika tarlalarını görürsünüz. Nə qədərdir. Bu arada mən semşika istəyirdim, dostlar. Fransada çox satılmır. Görürsən, bunlar yeyilə bilən, danıla bilən semşikalardır, yoxsa yox. Bir dənəsinə baxaq. Demək. Dadına baxaq, yaxşı olsa qırıb aparaq. Evet. Dadı qəşəngdir, bundan 2 dənə götürəcəyik. Yer var görsə maşında. Maşın deyirəmək. Velosipeddə. Yaxşı, 2 dənəsini qıraq. Aa, bitən. Bu nətə qırırdıq, mən yadımdan çıxıb hamısı. Bıçağım falan da yoxdur, dostlar. Yaxşı, yarısı gəldi. Digər yarısı gəldi. Tikancıqları olur, batır adamın əlini. Bunları təmizləyim. Məsələ bir dənə şəkil çəkim. Məsələ də davam. Görürsünüz, tək deyiləm. Dayı da orada velosipedlə gəlir. Dayı da öyə xaladır. Video çəkmə məsələsi əslində qalanda mənə çox yormur, çünki onsuz da mən bu yerləri hər həftə gedib gəzirəm. Yəni, əvvəllər kameram yox idi, indi kameranı sadəcə görürsünüz, yapışdırmışam üstümə. Yəni, elədiyim əlavə bir iş yoxdur da. Yəni, sadəcə kamerayla kameranı açıram, özü çəkir. Mən də həmişəki kimi səyahətimi edirəm, gəzirəm, yeni yerləri görürəm. Yəni, bu qədər. Əlavə, heç bir çətinliyi yoxdur. Bir dənə kameraya təbii biraz pul verdim. Orada yazıqdır, görürsünüz, Beauvoir. Bizim getdiyimiz yerin adı Beauvoir-dır. Bir kilometr qalır. Deyilənə görə çox hündür qayalıqlardır. Meşəlikdir, bax, həmin o yeri gedir. Görürəm, 15 kilometrə yaxın məsafə. 14 kilometr nə qədərsə. Gəldim, heç yorulmadım açıqa. Heç yorulmadım, rahat. İndi 15 kilometrdə qaydacam da, 30 kilometrə eləyəcəyim ümumi. Ki, öyrəşmişəm biraz betə. Çox yaxşıdır, çox süperdir ki, səhətim üçün müsbətdir. Əməlli başlı adamlar var, gəlib gəzirlər. Sol tərəf tamamilə meşəlikdir, indi gedib o meşəliyə girəcəyik.
da yetişə bilərəm, gəlir. Fransız itlər ağıllı olur əlbəttə. Şüçün falan eləmirlər. Azərbaycanda olsaydı yəqin ki qorxardım ki, ay bir belə qapar. Ha, belə. Çox böyük bir şey var bu oranı gedir. Bir dənə şəklini çəkmə oranı. Dans 300 mètres, votre destination se trouvera sur la gauche. Qarğı çalır, qarğı dalı tarlası. Şəklin çəkim deyəndə video çəkirəm. Sonra şəkil çıxardacağım. Yaxşı. Bəlkə də meşəliyə 300 metr qalır getdiyimiz yerə. Hamının danışdığı Beauvoir uçurumları. Gəldik, çatdıq. Dedikləri falezlər demək buraymış. Bonjour monsieur. Comment il faut faire pour avoir une sorte de vision enfin de ces falaises? Il faut vous descendiez par le côté, c'est très abrupt. Vous êtes en vélo là? Je suis en vélo. Alors vous allez jusqu'au bout du chemin là-bas? D'accord. Et vous, il y a un autre chemin qui redescend le long de la rivière. On arrive à voir Et vous verrez la falaise d'en bas. Ah. OK. Ça marche. Mais voyez-vous, vous allez descendre comme ça là? Appel, ouais. C'est vrai? Ouais. Wow. Et c'est combien de mètres? Voilà, il y a maximum 20 mètres. Et du coup, on n'avait pas peur de. Ben non. Bon. Il y a toujours une petite appréhension. Ouf. Pourvu que ça tienne. Déjà d'ici, moi, j'ai peur. Avec le matériel qu'il y a, normalement, ça devrait aller. Bon, ça marche. Bon, ben à tout à l'heure. Demək ki, uçurumları gördük oradan, ancaq elə bir şey vardı ki, biz aşağıya düşüb uçurumları öndən görməliyik. Yəni, buradakılar dağçılardırlar, buradan enirlər. Ancaq mən dağçı deyirəm, nə oradan iplə enə bilmirəm. Ona görə də velosipedlə düşəcəyəm aşağı, həmin bu uçurumların ön tərəfdən şəklini çəkəcəm. Əsas o şəkli çəkmək üçün gəlmişəm mən bura. Bir də biraz dincəlmək üçün. Bilmirəm nədir. Videoya ümid edirəm düşür. Bir dənə belə özü bir sürüdür. Şu buradan tərəfə piyada.
önemli başdı. Maraqlı yerdi. Velosipedi koyacağım bir kenara. Mesela bağlayaq bu ağaca. Buranı piyada gəzək biraz. Şəkil falan çəkək. Sonra da qayıdaq gedək də. Aslında bura bağlasam önce bir şey olmaz. Suyun duruluğunu size göstereceğim indi. Su burada kadar durudu ki. Dəhşət yani. Şimdi burada dayılar da seçer. Bunlar da böyle buranı bildiğiniz sıkılar şeyini. Gözde. Şeyi götürerek şaşırt saçıyor orada. Burada ip yanan dırmaşlılar var artık 20-30 metre mesafe. Öldürdük. Burada əməlli başlı balıqlar var ha. Bunları göstərmək istəyirəm sizə. Fikir verirsiniz. Nə qədərdir. Burada. Əsl balıq tutulmalı yerdir. Sonra biraz gəzəcəm burada. Göstərəcəm daha sonra qayıdıram. Burada daşlar var görürsünüz. Daşları adamlar yığıblar üst üstə. Belə sənət əsəri yaradıblar. Dostlar, təhlükəli belə bir şey eləyəcəyik. Kameranın suda işləyib işləmədiyini yoxlamaq üçün kameranı indi suya soxacağam. Həm də balıqları çəkmiş olacaq. Görək nə göstərir.
Kamera problemsiz çekti. Idéal pour, bah, pour pêcher. Après, je sais pas si on a les droits. Il y a vraiment des poissons que j'ai vu comme ça, là, de cette taille. Si on a une carte, on a le droit. Si cette saison, je sais pas, mais c'est des cartes de pêche. Et du coup, là-bas, il y a quelque chose tout au fond ou pas? Vous connaissez Moi, je connais, ouais, je prends une montée régulièrement, il y en a un beau poisson. Là. Il y en a quelques-uns qui pêchent. Regardez qu'on est grand. Buralar Fransanın kəndləridir. Divarları sizə göstərmək istəyirəm. Görürsünüz, kənardakı divarlar bizdəki kimi hündür deyillər. Qəti hündür deyillər. Həyatın içərisindəki gözəllik görünür, yəni əsas odur. Balaca bir kənd idi. Kəndin adı Tamarisdir. İndi kənddən çıxırıq. Kənddən çıxırıq, giririk başqa bir kəndə, sonra da yaşadığım şəhərə. Burada 80 sürətlə olan yola velosipedçilərin çıxma icazəsi var. Kənarda sürmək şərti ilə. Bu mənzərəni sizə göstərmək istəyirəm. Şəhərin giriş hissəsidir. Görürsünüz, şəhərin haradasa müəyyən qədər panoramik görünüşü var. Jeyvə çatmağa cəmi qalıbdır. 6 kilo, 5 kilometr, 500 metr. Üçdə birini gəlmişik də yolun. Üçdə birini gəlmişəm. Evə gedəndən sonra da nə edəcəm? Biraz dincələcəm. Yeni aldığımız çiyələkləri yiyəcəm. Sonra böyünləri 6-cı gün adətən mənim alış-veriş günümdür. 2 saat dincələndən sonra gələcəm alış-verişə. Sonra da gəlib günümün qalan hissəsini oxumaqla keçirəcəm, ancaq oxuyacam. Harasa gedəcəm, ya meşə içərisinə, ya kitabxanaya, telefonu falan bağlayacam. Bir iki dənə kitabım qalır, onları bitirmək lazımdır bu ay. Bu kitablardan bir dənəsi Mark Orell'in Özümə Sözlər adlı kitabıdır, fəlsəfədir. Digəri də Joe Dispenza'nın Supernatural, onu ingiliscə oxuyuram. Yəni, əslində qalanda bir ingiliscə, bir fransızca oxuyuram.
Joe Dispenza'nın İngilizce, Mark Aureli'de Fransızca. Azerbaycan'da kitap okumuram. Onları bitirenden sonra uje rahat olacağım. Yaxşı, uje şehrin mərkəzinə gəldik, çatdı. Burada musiqi səs gəlir ardansa. Gələ bax görək nə musiqidir. Böyle bir şey yoktu, yok. İnsanlar oturup... GPS'i bağladım çünkü buradan o tarafa tanıyorum. Aradasa 4 kilometre yarım mesafe kalır. Onu da yakin ki 12 dakika falan bitireceğim. Sonra dincelme yarafası. Şurada çok adam var. Yaxşısı sağ tərəfdən olur. İnsanlar hamısı mallarını çıxardıb ucuz qiymətə satır. Yəni modası keçmiş malları ucuz satırlar. Bildiniz nə demək istəyirəm? Aşağı yoruldum, aşağı bildirəm. Son tərəfi xalıstoydu dostlar. Hardasa bir 2 kilometrə yaxın xalıstoydu. Rahat olacaktı. Bu hissedin ona göre çok hoşdur. Oradan dönmüş. Sağa ve Halstoy. Gettik. Bayağı geldiğimiz yoldu bir an. Hatırladınız yoksa yok. Şurada Saint-Croix'da muzey var, onu görürsünüz. Qədim muzeylərdən biridir. Sol tərəfdə bir an görürsünüz, yoxsa yox, katedral var.